103 və 104 sayılı dairə seçki komissiyasının məntəqələri seçkilərə hazırdır. 100 sayılı Gədəbey dairə seçki komissiyasının nəzdində 43 seçki məntəqəsi fəaliyyət göstərir. Ümumi məntəqələr üzrə 41837 seçici qeyd olunub. Dairə üzrə 6 məntəqədə müşahidə kameraları quraşdırılıb. Əllərin səs verməsi üçün 7 seçki məntəqəsi pantuslarla təqdim edilib. Artıq məntəqə seçki komissiyaları tam hazır vəziyyətdədir təxmini texniki təsdiqlərlə təmin olunub. Seçki siyaları lövhədə yerləşdirilib. Bildirişlər əhaliyə vaxt-vaxtında çatdırılıb. Ə, qeydiyyatdan çıxma ilə müraciət edən şəxslər qeydiyyatdan çıxma vəsiqəsi ilə təmin edilib. Məntəqə seçki komissiyası demək olar ki, seçki tam hazır vəziyyətdədir. 104-ci gödəbək Tovuz dairə seçki komissiyasının seçki məntəqələri seçkilərə tam hazırdır. 104-ci dairə seçki komissiyasının nəzdində 65 seçki məntəqəsi fəaliyyət göstərir. Onlardan 62 seçki məntəqəsi mülki Üç seçki məntəqəsi isə seçkilərə 5 gün qalmış hərbi seçki məntəqələrdir. Dairə üzrə ümumi seçicilərin sayı 46273 nəfərdir. Dairə üzrə 38 seçki məntəqəsi Tovuz rayonu ərazisində, 24 məntəqə isə Gədəbəy rayonu ərazisində fəaliyyət göstərir. Dairə üzrə 6 seçki məntəqəsində müşahidə kameraları quraşdırılıb. Bu barədə televiziyamıza 104 saylı dairə seçki komissiyasının sədri Elman Rüstəmov məlumat verir. 104 saylı Gədəbəy-Tovuz dairə seçki komissiyası 65 məntəqə ilə fəaliyyət göstərir. 62 məntəqə mülki məntəqədir, 63 məntəqə hərbi məntəqədir. 61 məntəqə üzrə 46273 səsi qeydə alınmışdır. Bundan 24 məntəqə Cədebərr rayonu ərazisində yerləşir. Cədebərr rayonu ərazisində yerləşən məntəqədən 21 min 339 seççi qeydə alınmışdır. Tovuz rayonunun ərazisində yerləşən 38 məntəqəyə görə 23439 seççi qeydə alınmışdır. Qeydədəki hər ikidarayın məntəqə seçki komissiyaları prezident seçkiləri ilə əlaqədar bütün avadanlıqlarla təmin edilib və seçkilərə tam hazırdır. Aytaş Mürsəlova, Camran Əskəpəralı, Rüfət Tağıyev Dünya TV